Son günlər sosial şəbəkələrdə izləyicisi çox olan səhifələrin oğurlanması halları kəskin artıb. Hesabları ələ keçirən hakerlər ya səhifələri silirlər, ya da müəyyən məbləğ qarşılığında səhifənin qaytarılacağını deyirlər. Dələduzlar daha çox tanınmış şəxslərin səhifələrinə hücum edirlər. Oğurlanan hesabların əksəriyyəti çox izləyicisi olanlardır. Bəs belə olan halda zərər çəkmişlər nə edə bilərlər? Elektron Təhlükəsizlik Xidmətinin Əməkdaşlıq və Kommunikasiya Sektorunun müdürü Ləman Hüseynzadə Reala açıqlamasında bildirdi ki, hesabı oğurlanan şəxslər daha öncədən müvafiq təhlükəsizlik qaydalarını icra etməlidir. İstifadəçilər birbaşa olaraq sosial şəbəkə inzibatçısına müraciət edə bilərlər. Hər bir sosial şəbəkənin özünün sorğu forması var və belə deyim, kömək bölməsi var. Həmin kömək bölməsi vasitəsilə istifadəçi müəyyən sorğu formasını dolduraraq və tələb olunan məlumatları təqdim edərək hesabının oğurlanması barədə məlumat verə bilər və hesabının bərpasını tələb edə bilər. Ləman Hüseynzadə həmçinin əlavə etdi ki, sosial şəbəkələrdə istifadəçilərin fəaliyyəti, eləcə də sosial şəbəkə ilə istifadəçilər arasındakı münasibətlər sosial şəbəkə inzibatçıları tərəfindən müəyyənləşdirilmiş qayda və şərtlərlə tənzimlənir. Odur ki, istifadəçilər sosial şəbəkə hesablarının təhlükəsizliyini təmin etmək üçün mürəkkəb və unikal şifrələrdən istifadə etməli və iki mərhələli tanıma funksiyasını aktivləşdirilməlidirlər. Belə olduqda səhifənin oğurlanması ehtimalı azalır.